Qoç bürcü. Ayın ilk həftə həyatınızda yeniliklər baş verə bilər. Görünüşünüzü və şəxsi stilinizi dəyişəcəksiniz. Ayın ilk həftəsindən başlayaraq ailənizin daha çox şanslı olduğunu görəcəksiniz. Yeni ay, ayın ilk yarısında əlavə gəlir qazanmanıza kömək edə bilər. Kariyera arzularınızı gerçəkləşdirəcəksiniz. 8 noyabrdan başlayaraq səyahət, media və ticarət məkanında boy göstərə bilərsiniz. Bu növbəti bir il üçün böyük şans ola bilər. 17 noyabrdan etibarən sevgi həyatınızda durğunluq baş verəcək. Qarşınızdakı insan sizi yanlış anlayacaq və səhv qərarlar qəbul edəcək. Bu 3 həftə ərzində təsirli olacaq. Günahkar olduğunuz hadisələr ola bilər. Səyahət edərkən ehtiyatlı olmalısın. Buğa bürcü. Dostluq sahəsində bu ay şanslı ola bilərsiniz. Çünki yeni dostluqlar əldə edəcəksiniz. Ayın ilk həftəsindən etibarən ətrafınızda insanlar çoxalacaq və axtardığınız insanları tez bir zamanda görəcəksiniz. Yeni ay evlilik və ya iş barəsində yenilik ola bilər. Bu yeniliklər dostlarınızın köməyi ilə həyata keçə bilər. Ayın ikinci həftəsindən başlayaraq əlavə gəlir qazanmaq imkanınız olacaq. Sığorta və bonuslar əldə etmək mümkün olacaq. Xoşbəxt və pullu günlər başlayır. 23 noyabrdan sonra işbirliyiniz və dostlar ilə alış-veriş problemləriniz yarana bilər. Bu da maliyyə məsələlərində gəlir və xərç balansının pozulmasına gətirib çıxara bilər. Əkizlər bürcü. Ayın ilk həftəsindən etibarən gəlirinizi, investisiyalarınızı və özünə güvəninizi artırma şansınız yaranacaq. Yeni ay iş sahənizə istədiyiniz yenilikləri gətirəcək. Administratorlarınızın dəstəyi sizinlə olacaq. Nigah və tərəfdaşlıqda sevinç və xoşbəxtlik gətirəcək. Evli olsanız, subay vaxtınızdan daha xoşbəxt, daha gümrah olacaqsınız. Bununla birlikdə 17 noyabr tarixindən sonra problemlər yarana bilər və çalışıb bu problemlərə diqqət yetirməlisiniz. Noyabrın sonralarına yaxın nigaha daxil olma ehtimalı var. Bütün əlaqələrinizi kritik bir nöqtəyə daşıyacaqsınız. Bu müddətdə birdən-birə iş fasilələriniz kariyeranıza zərər verə bilər. Diqqətli olmaq məsləhətdir. Xərçəng bürcü. Əgər kariyeranızda dəyişikliklər və yeniliklər etmək istəyirsinizsə, uğurlar əldə edə bilərsiniz. Ayın ilk həftəsindən başlayaraq işlərinizdə uğurlar olacaq. Demək olar ki, hər işiniz gözəl olacaq. Yeni ayda sevgi baxımından müsbət olacaq. Yuxunuza gələn şəxs uzaqdan gələcəkdir. 8 noyabr tarixindən etibarən biznes və iş sahəsində inkişaf artacaq. Ayrıca, sağlamlıq problemlərini asanlıqla həll edə bilərsiniz. Ancaq 17 noyabrdan sonra işləriniz qaydasında getməyə bilər. Onun üçün səbirli və ehtiyatlı davranmalısınız. Qərarlarınızı qısa müddətə qəbul etməlisiniz və ya 6 dekabrdan sonra təxirə salmalısınız. Noyabr ayının sonlarına doğru yaxınlarınızın sağlamlığı barədə problemlər yarana bilər. Uzun səfərlərə gedərkən diqqətli olun və mümkünsə təxirə salın. Şir bürcü. Ayın ilk həftəsindən şəhərləri gəzmək, ölkələri gəzmək sizə yaxşı gələ bilər. Akademik sahədə və ya mətbuatda mövcud olan yenilikləri araşdırmaq lazımdır. Ayın ilk həftəsində yeni bir evə köçə və ya evinizi təmir etmək gözlənilir. İşinizdə əsas yeniliklər əldə edə bilərsiniz. Sevgi aləminiz ikinci həftədən çiçəklənəcək və növbəti bir ildə uşaqlarınız da ola bilər. İşlədiyiniz layihələriniz də dəyər qazana bilər. Ona görə də həvəsdən düşmək lazım deyil. Ay sonuna doğru ilişkilərinizdə anlaşılmamazlıq yarana bilər və çalışın danışıqlarla yoluna qoyun. Başqalarına zərər verməmək üçün maddi zərərdən qaçınmaq lazımdır və bunun üçün də diqqətli olmalısınız. Qız bürcü. Ayın ilk həftəsində
əlavə gəlirlər əldə edəcəksiniz. Yaxşı və mərhəmətli dostlarla ayın ilk həftəsində tez-tez görüşəcəksiniz. Yardımlaşacaqsınız. Ayın ilk həftəsində qonşuluqda əlaqələriniz yaxşı olacaq. Sevgi və nigah üçün böyük şans qazanacaqsınız. Mülkünüzə sahib olmaq üçün çox fürsət olacaq. Bu prosesdə ailə qurmaq da mümkündür. Noyabrın son həftələrində karyera sahəsində və ortaqlık baxımından yaxşı olacaq. Yaxınlarınızı bu dövrdə zərər verəcəklərini və ya inkişafınıza mani olmaqla günahlandıracaqsınız. Valideynlərinizlə əlaqələriniz çətin ola bilər. Tərəzi bürcü. Sektoru yeniləmək və ya dəyişdirmək üçün ayın ilk həftəsindən etibarən hərəkət edə bilərsiniz. Səyahət, yeni təhsil, akademik inkişaflar ola bilər. Dəyərləndirə bilərsiniz. Ayın ilk həftəsi yenilik və xoşbəxtçilik gətirəcək. Stilinizi dəyişə bilərsiniz. Ayın ikinci həftəsindən etibarən özünə güvən və pul baxımından gəlir əldə edə bilərsiniz. Gözlənilmədən pul qazana və ya şəraitinizi yaxşılaşdıra bilərsiniz. Lakin ayın sonuna doğru maliyyə məsələləri ilə əlaqədar səhv qərarlar qəbul edə bilərsiniz. İki dəfə düşünmədən hərəkət etməyin. Ortağınızla problem yarana bilər. Layihələrimizdə çox pul sərf etmədən əvvəl düşünmək və ya biraz gözləmək lazımdır. Əqrəb bürcü. Evliliyə və sevgiyə ehtiyacınız var. Bu şans ayın ilk həftəsində gerçəkləşə bilər. Kariyerinizin şanslı mərhələsi ayın ilk həftəsində başlayacaq və hər şey yolunda gedəcəkdir. Ayın ilk həftəsi maliyyə məsələlərində yenilik edə bilərsiniz. İş və ailə həyatınıza çox diqqət yetirin. Ayın ikinci həftəsində iş təklifi və reklam işi haqqında təklif ola bilər. Buna görə də növbəti bir ili yaxşı qiymətləndirin. Yanlış bir şöhrət və ya yanlış hisslər sizi rahatsız edə bilər. Heç kimə xahiş etməyin. Noyabrın son aylarında səfərlərinizə diqqət etməyi unutmayın. Xüsusilə iş səfərləri gözlənilməz fəlakətə çevrilə bilər. Onun üçün diqqətli olmaq lazımdır. O xatan bürcü. Sevgi həyatınıza və münasibətinizə olan perspektiviniz ayın əvvəlindən dəyişə bilər. Uşaqlar ilə əlaqələriniz və yaradıcılıq ehtiyatları yeniləşəcəkdir. Əlbəttə biraz səylə. Əlavə gəlir əldə etmə şansınız var. Bu, lotareya oynamaqla ola bilər. Sizin qazancınız ayın ilk həftəsindən artacaq. Daxili gücünüzü və iradənizi ehtiyatlı istifadə etməyi bacarın. 12 ilin ən uğurlu dövrü ola bilər. Həyatınızın bütün sahələrində sevinç, bolluq, bərəkət çox olacaq və nikah qərarı ala bilərsiniz. Diqqətsizlik ən böyük problem olacaq və problemlər yaşayacaqsınız. Hər zaman kinli insanlara qarşı daha diqqətli olmalısınız. Oğlaq bürcü. Bu ay yenilik ola bilər. Bu yenilik yeni ev alma imkanı gətirib çıxara bilər. Daha rahat bir bölgəyə keçməlisiniz. Evlilik həyatınızı yaxşılaşdırmanın faydaları, ortaqlarınız və yaxınlarınızla olan əlaqələrin inkişaf etdirilməsi və sizin tərəfinizdəki tərəfdaşlarınızla münasibət ayın ilk yarısından başlayacaq. Daha çox mərhəmət görəcəksiniz. Yeni ay yeni dostlar gətirəcək və bu dostlar lazımı dəyişikliklər etməyə sizə kömək edəcəklər. Ay ortası siz keçmişinizlə bağlı yanınızdakı insanlar tərəfindən yanlış düşüncələrə cəlb edilə bilərsiniz. Bu tələyə düşməyin. Ay sonu sağlamlığınızda və işinizdə problemlər yaşaya bilərsiniz. Bəlkə işiniz üçün vidalaşmaq məcburiyyətinə qalacaqsınız. Dərhal ətrafınızdakı dostlar sizə istiqamət verəcəklər. Sakit və diqqətli olmalısınız. Dolça bürcü. Məhəllənizi dəyişdirmək və ayın başından etibarən reklamınızı yeniləmək üçün yeni sahələr axtarın. Ayın ilk yarısından etibarən iş və sağlamlıq sahəsində birdən-birə şans tapa bilərsiniz və yolunda getməyən işlər
yoluna düşə bilər. Yeni ay kariyerinizdə uğurlu olacaq və maliyyə məsələlərində gözlədiyiniz müvəffəqiyyəti təmin edəcəksiniz. İşlə bağlı inkişafınızda dəyişiklik olacaq. Noyabrın ortaları dostlarınız artacaq və onların çoxu media, səyahət və təhsil sahələrində işləyəcək. Siz ümumi uğur əldə edəcəksiniz. Yoldaşlarınızla sevindirici müzakirələr ola bilər. Dostlara qarşı səhv etməyə çalışmayın. Ay sonuna doğru çalışın, maddi cəhətdən pul itkisi etməyəsiniz. Balıqlar bürcü. Maliyyə məsələləri üzrə eyni qaynaqlara ehtiyacınız var. Və bu maliyyə ilə yeni imkanlar qazanacaqsınız. Sevgi və uşaqlar sahəsində ən məhsuldar dövrlərinizdən biri ayın ilk həftəsindən başlayır. Özünüzü şanslı və xoş hiss edəcəksiniz. Yeni ay səfərlər, yeni araşdırmalar olacaq. Yuxularınız güclü dostların fəaliyyəti ilə gerçəkləşəcək. İş baxımından yeni nailiyyətlər əldə edəcəksiniz. Siz bir il ərzində bir neçə mükafat qazanacaqsınız. Siz uzun müddətli münasibətlərə etibar etməməlisiniz. Noyabrın son günlərini səyahət edəcəksiniz və ətraf mühiti korlayan insanlara qarşı qəzəbli olsanız da səbr etməli, nəzarətsiz qəzəbdən qorunmalısınız. Əziz dostlar, kanalımıza abunə olmağı unutmayın. Bir-birindən maraqlı videoları kanalımızda izləyə bilərsiniz.